neçə gündə olsa oturarıq. Təki bizim uşağımızın haqqı verilsin. Çünki hər yerə gediriksə, Məhərrəm Əliyevdən tutmuş, digər bütün məmurlar bizə deyirlər ki, biz bu işlə məşğul ola bilmərik. Birbaşa bu prezidentin səlahiyyətindədir. Birinci, böyük şairimiz Bəxtiyar Vahabzadə demişdir ki, vay gündən insanlar yaşaya, insanlıq ölə. Bizim bu məmləkətdə, məmurlarımızda insanlıq deyilən bir şey yoxdur. Cənab prezidentimiz, sizə müraciət edirik. Biz analar yığışmışıq, vətənə övlad vermişik. Vətən müharibəsində, 44 gün müharibədə övlad vermişik. Övladlarımızın haqqını tələb edirik. Biz balalarımızın statusunu istəyirik. Mənim uşağım həkim olub 5 il. Polad Həşimovun tibb xidməti rəisi olub. Babayev Rəşid Şəmsəddinoğlu. Onun məmalı şəkildə qətlə yetiriblər. Üstünə ad qoymuşsunuz ki, intihar eləyib. Mənim uşağımda silah yox idi. Niyə intihar eləyirdi? Niyə? Həkim idi. Mən Aydəniz Əsgərliyin atasıyam. Sabahat oyunun Polad Doğa kəndindən. Mənim oğlum gecə saat 12-11 radələrində Kəlbəcərdə Nərmanlı kəndində posta vurulub. Deyirlər özünə qəsb. Uşağın gözü çıxıb, ağzı cırılıb. Çənəsi qırılıb, deyirlər ki, özünə qəsd. Özünə qəsd olan uşaq özünə işgəncə verir, ağzını cırır, gözünü çıxardı, sonra ölür. 4 dəfə olmuşam prezident ad müəssisəsində, heç bir mənası yoxdur. Məhərrəm Əliyevlə 2 dəfə görüşmüşəm, yenə bir mənası yoxdur. Kimə də müraciət edirəm, icra nümayəndəsinə, obusuna, buca, heç birindən bir fərqi sözdür, heç nə. Heç nə, hələ yolda elə... Məhərrəm Əliyev məktublarımızı aldı, yolladı. Baş prokurorluq da yollayıb hərbi şeyə, prokurorluğa. Hərbi prokurorluq da yazılmaya ki, özünə qəsd. Çağırdım, ondan başqa heç nə. 5 dil bilirdi. 3 ayı qalmışdı gəlməyinə. Maxir öldürüb. Bir gündən sonra da bacısının toyu olacaqdı. Oğlum tabutda mən toy eləmişəm. Mən əsgər göndərmişdim oğluma. Bununla bağlı haralara müraciət eləmişsiniz? Elə hər yerə gedirik, dəstəndən gedirik. Kimlərin qəbulunda olmuşsunuz? Məhrəm görmüşsünüz? Görməmişəm. Göstərməyiblər. Hadisə necə olub? Kaynım görübdür. Necə məlumat verirlər sizə? Gəlib, biz toy eləyirdi qızma. Gəlib otururlar restoranda, gözləyirlər ki, bunlar toyun qutarsın. Toydan çıxıb gedəndə bacısı bəzəyin, gəlin bəzəyin pozub, qara bağlayıb başına. Biz bəzəyimizi pozub. Bizim bir o boyda oğlumuzu əlimizdən alıblar, bir kağızı qıymırlar bizə. Biz də təsəlli üçünüzdür. 8 ildir mənim oğlum 8 Martda gətirdilər, tabutun hədiyə gətirdilər. Atasının da adını 8 Martda deyilər. Hədiyə gətirdilər tabutun oğlunu. Bir dəfə peş kimi maraqlanmayıb ki, ölmüşsünüz, qalmışsınız. Rövşən Əliçbərov gəlib gedən sonra mənim uşağım vurdum 15 dəqiqə sonra. Növbəti hissədə, Karolda təhvil verən vaxtda 15 dəqiqə qalmış, əskər özüm vurar. Siz də əskər özüm vurar, o evə gəlməyinə 39 gün qalmış, necə əskər özüm vura bilər? Mən dövlətimlə, rezidentimlə, Mehriban xanımla uşağımızın haqqını istəyirəm. Heç bir problemi yox idi, qəşən də danışıb, dayı da sevinə-sevinə deyib ki, qardaşına da, mənə də dedi ki, bəs sevinirəm ki, mənim 39 günüm qalıb. Yəni, evə gəlməyinə az qalmış mənim uşağımı vurublar, üstünə də atıblar ki, özü-özüm vurub. Hətta mən Xanlar Vəliyevin qəbulunda olmuşam. Xanlar, yəni, qəbulunda olduq. Elə haradasa uşağın üçün idi, hərbi prokurorluqda olduq. Hətta o bizə bu sözü dedi ki, bu cürlə uşağı, yəni, ancaq erməni də vurmasa, bizim ermənilər vurub. Kim dedi? Xanlar Vəliyev kimə deyib? Onu bizim özümüzə dedi, özü qəbul elədi, şəxsən özü bizi qəbul elədi. Balamın haqqını istəyirəm, bu cürlə balam. Mənim balam özü ilə namaz aparıb, torpaqdan namaz qılan adam. Namaz qılan uşaq, qeyrətli uşaq. Heç biri bundan narazılıq eləməyib hərbi hissədə. Öz gözümlə bağımışam, rəyim partner dözə bilmirəm. O çağda mənim başımda şiş əmələ gəlib. Oradan gələnlə. Mən balamı görmüşəm orada. Söz veriblər, göşəkdi düşür. Kimlər verib sözü? Məhərrəm Əliyev şəxsən 4 dəfə qəbulunda olmuşam. 4-də də həmin sözü deyib mənə ki, sənin oğlun şəhiddir. Mən də onu deyirəm, niyə vermişsiniz? Balamın haqqını istəyirəm. Haqqını istəyirəm balamın. Deyir, belə suvar yolunda olub qəza.
mən göndərmişdim uşağımı belə suvar yoluna. Mənim uşağım Füzulidə 706-cı hərbi hissədə olub. Kəşfiyyata gedib qaydaşan yolda qəzaya düşüb. Mən aparmamışdım uşağımı, onlar aparmışdı da. Geri döyüş şəraiti olduğuna görə. Bəli, nə olsun. Geri erməni gülləsi düşsün. Bəs vətənə hərbi xidmətinə gedib də uşağım. Oynamağa getməmişdi ki. Mənim də bir dənə alman zaman bir dənə oğlumdur. Mən ondan sonra yoldaşım da rəhmətə gedib. Mən tək qalmışam. Məni hələ bir dənə bu qurumlardan itirib axtaran olmayıb ki. Sən burada ölmüsən, qalmışsan. Şəhidə Əzzamanımın anasıyam. Mən də bütün valideynlər kimi, bütün analar kimi öz şəhid balamın haqqını istəyirəm. Atası ilə qardaşı da gedəndə, yəni yaxınlar gedəndə oranın elə bir bütün kameralarını söküb qoymuşdular yerə. Hətta orada otlar olub. Bunlar gedib ora çatınca bütün otları biçmişdilər. Yəni belə çıxır ki, yəni burada sir var da. Sirri batırmaq üçün bunlar bunu eləyiblər. Ola bilməz ki, avtomat, yəni silah sursat yerində mənim uşağım Karoldu olsun, orada kamera olmasın. Bütün kameraların hamısını izin itirmişdilər. Siz tələb etmişdiniz? Tələb elədik, bizə dedilər ki, vaxşı ümumiyyətlə burada kamera olmayıb. Hə, yəni o dərəcədə. Başqa nə deyim? Bax, bura gələnlər hamısı öz əziz balasının haqqını almağa gəlib. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.